Hazırda bizim əməkdaşımız Mürvət Zalikoğlu Şəhidlər Xiyabanındadır və oradakı vəziyyətlə bağlı bizə məlumat verəcək, bizimlə bağlantı olacaq. Salam Mürvət, söz səndədir, buyur. Gələnlər var mı? Salam, sabahınız xeyir. Biz hazırda Şəhidlər Xiyabanın qarşısındayıq. Bugün qanlı 20 yanvar faciəsindən 31 il ötür. Həll olduğu üçün bu ildə Şəhidlər Xiyabanı vətəndaşların üzünə açıqdır. Hər bir kəs gəlib canını vətən uğrunda fəda edən qəhrəman igid oğul və qızlarımızın məzarını ziyarət edə, onlara öz ehtiramını bildirə bilər. Və Şəhidlər Xiyabanın qarşısında hər zaman olduğu kimi bu ildə qərənfillərdən ibarət müəyyən gül kompozisiyaları hazırlanıb. Bir məqamı qeyd edeyim ki, bu ilki ziyarət ötən illərdəkindən fərqli olacaq. Bununla bağlı artıq adeti qurumlar vətəndaşlara xəbərdarlıq edib, bildirilir ki, mövcud pandemiya, karantin rejimi ilə əlaqədar 5 nəfərdən artıq qruplarla Şəhidlər Xiyabanına gəlməmək tövsiyə olunur və təbii ki, bu zamanda sosial məsafəni gözləmək, tibbi maskadan istifadə etmək zəruridir və yalnız vətəndaşlar bu 5 nəfərlik qruplarla Xiyabana gələ bilər və gələrkən də ziyarəti edib keçib getməlidirlər, toplaşmaq olmaz və bir məqamı da əlavə edeyim ki, hər olduğu üçün bu ildə vətəndaşların Şəhidlər Xiyabanına rahat və təhlükəsiz hərəkəti təmin etmək üçün Şəhidlər Xiyabanı istiqamətində gələn yollarda avtomobillərin hərəkəti məhdudlaşdırılıb artıq səhər saatlarından və bu məhdudlaşdırma axşam saatlarına qədər, bu ziyarət bitənə qədər davam edəcək. Təşəkkür edirik. Bizdən bu qədər, hələlik. Təşəkkür edirik Mürvət, ətraflı məlumatınıza görə.